Selamun aleyküm aziz dostlar. Bugün size 12. videomu təqdim eləmək istəyirəm. Əvvəlki videolar var. Sosial şəbəkələrdə də, YouTube'da da Emir Mağarovam. Bugün bizim bir hal-hazırda narkotiklərdən pis vəziyyətdə olan dostumuzla sizi tanış eləmək istəyirəm. Və istəyirəm ki, özü suallar verək və özü cavablandırsın. Deməli, adını şərt edirəm, ad olsun Əli. Əli qardaş, salam aleykum. Sağ ol, qardaş. Əvvəla hamımıza maraqlıdır ki, bu yola necə gəldi? İlk öncə, ətrafımda eləyən insanlar var idi. Çalışdım onları kömək edeyim. Bir neçə nəfərini 2-3 ay yanında saxladım, dəstək oldum. Uzaqlaşdırmaq niyyətində də fikrim oldu. Daha sonra hamısına ant verdirdim, yəni söz deyirdim. Gördüm təzliyinə geyib elə bir eləyirlər də. Mən sonra maraqlı oldu ki, niyə nücəyimlə bir adamın iradəsi, gücü çatmır ki, bu şey təqlisində, ant desir, söhüşdür və yaxud da ki, necə nəzir. Daha sonra özüm dedim ki, yəni, belə deyək, belə təşəbbülə Allah kümamıza ki, təşəbbül göstərdim ki, yəni mən bunu eləyərəm, təqlisələrəm, bir nümunə olaram. 1-2-3 belə-belə təqlisəm qoluna verildim. Özün başladın yoxlamağa. Özün başladın yoxlamağa. Özün başladın yoxlamağa. İkimizə xoş gəlir, yaxşı adama yaxşı, xoş təsir bağışlayır. Dostlarla uzaqlaşmışsan, insanlardan uzaqlaşmışsan, evdən belə gözdən düşmüşsən. Elə bilirsən, hər şey yaxşıdır. Amma ilk öncədən kimsə sənə onu xəbərdarlıq eləsin ki, nəticəsi nədir, uçurumu nədir. Düz o insana gözümün qabağında idi. Sadəcə mən elə bilirdim, fərqim onlardan nə olacaq ki, mən o şeyi eləyəcəm və tərk edəcəm. Amma daha sonra özüm qurma çevrildim. İllərdir başlamalı. İllərdir. Yəni, özür istəyirəm, elə bildin ki, sən başlayacaqsan, yoxlayacaqsan bu nədir və dayanacaqsan. Bəli. Və o digərlərdən nümunə olacam ki, tərgizmə mümkündür də. Niyə tərgizmirsiniz? Niyə hamısınız? Niyə və yaxud da ki, yalanlar danışırsınız? Tərgizm. Ona qoy, qeyd edeyim ki, Əli qardaş həm normal ailədəndir, həm də ali təhsillidir və həqiqətən təhsilini normal almış bir adamdır və oxuduğu sahə nə idi? Mən memarlıq şartımızı tutmuşam. Və memarlığı oxuyub. Biznesin təkili qarılması da deyilsin. Bax, bunların hamısını da həqiqətən bilən adam olub. Sadəcə düşdüyü vəziyyət, düşdüyü onların dilində sekruq onları bu vəziyyətə gətirir. Deməli, düşdüyü mühit bu insan gördüyümüz kimi insanlara kömək etmək üçün düşmüşdür bu vəziyyət. Həm də özü idmançıdır, onu da nəzərdir. Ali təhsilli, normal ailədən çıxmış idmançıdır və onun, necə deyim, rus demişəm, bilyaniyası olduğuna görə həmən adamlara kömək məqsədi ilə yaxınlaşmışdır. Və gördüyünüz kimi nəticədə indi qalanın özü danışar. Və nəticədə əli qardaş nə baş verdi? Və nəticədə bütünlər bir kəs üz döndərməyə başlayır. Olan hörmətdən düşürsən, izzətdən düşürsən. Baxırsan, qabaq sənə salam vermək istəyən adamlar 10-15 metr qalmış. Üzünü sevdir. Bu insanlara, yəni dərkən insanlara çox bir ölümdən betər təhsil edən bir şeylərdir. Və günü-gündən də düşdüyüm bəla, həm bəla səni yıxar, həm insanların sənə olan diqqətsizliyi, qayğısızlığı, belə şeylər insanı məhv edir. Yəni, yeni yetmələrin də nəzərinə çatdırım ki, onların dilində isək, qardaş əvvəl aviyyə idi, özdə hörmətdə aviyyələrdən idi. İndi bax görürsünüz ki, aviyyələrin axır nətər olur. Yəni, AUI-yə seçdiyiniz yol deyil. Qardaşın, yenə deyirəm, hər bir şəraiti var idi, hər şey var idi, hörməti, izzəti, pulu, hər şey var idi. Hamısını 2 il ərzində yox elədi, itirdi. Hətta evlərini də satdı. Evini satdı, maşınını satdı. İlk öncə o uşaqları əldirdim, o internet vasitəsindən və yaxud da şəkərə sövdə gördüyü o hörmətli görsənən bir şeylər onları ancaq hörməsin deyə var. Yəni, nəslərinə fikir versinlər, ailəsinə qulaqsınlar. Yəni, çöldə olan bir mühitdən heç bir kəsə xeyir gəlməz, məhvdən başqa. Bax, pulun varsa, milyardan varsa, milyardan gedəcək. Pulun yoxsa, hörmətin varsa, o hörmət gedəcək. Və yoxa çevriləcəksən. Hansı ki, bəlkə də Allah sənə seçir, bəlkə də Allah sənə şans yaratmaq istəyir, qabağa gedəsən. Digər insanlar var ki, onların mənəviyyət olmasa da maddiyyəti var və özləri qabağa getmək üçün, o digər insanları yıxmaq üçün hər cürə yola əl atırlar.
Bəli, özləri gəlir. Çünki qurban çevrildinsə, məhv oldu. Yəni, o şirin gəlməz, heç bir kəsə. Milyardlar onun qabağında əriyirsə, hər bir kəs onun qabağında acizdir. Yəni, fikirləşməsin kimsə ki, mən eləyərəm, tutaram. İradə belə deyil, kimsə deyər ki, iradə yoxdur, iradəsidir. İradədən söhbət getirir. Mən belə təsəvvür edəm ki, bu zəhərin üstündə 15 dənə alim işləyib. İnsan yox, alim. Biz 3 gün, 4 gün təhciz edirik, 2 dənə alimin bizim beyin hüceyrələrimizdə məhv etdiyi 300.000, 500.000 hüceyrəni dirildirik. 13 dənə alimin məhv etdiyi hüceyrələr, ora qatılan maddələr qaldıraq. Ona görə əsarətə çevrilirik. Əsarətə çevrilirik tədrizən ya pis vəziyyətlərə düşməlsən, ya ən pis olacaq bir şeylərə addımlar atmalsan, ya da ki, ən pis addımlardır, ən pis addımlar. Yəni, bu tədrizən də olmasa, yavaş yavaş da, axı mümkünsüzdür, yəni ki, gətirib səni o hissiyə çatdıracaq. Ən azından sənin hörmətlə salamlaşdığın insanlar səndən uzaqlaşacaq. O da özünü dərkən insan sularından. Bəli, bəli, üzr istəyirəm. Mənim yadımdadır ki, elə Əli qardaşla görüşmək üçün, belə deyim də sizə, növbələr var idi. Yəni, onun yanında oturub durmaq üçün, belə deyim də sizə, yəni, məzalası mənə deyirəm, növbəyə dururdular bundan oturub durmaq üçün. Bir ildən sonra gördüyünüz vəziyyətdə bax budur. Yəni, heç kəs də qalmır və bugün... Bəlkə bugün gözləyirdilər, deyək? Biz çalışdıq xaişlə, minnətlə, dostla, tanışla birtər Əli qardaşı yolladıq narkodispanserə. Üstündən bir ay keçdi, çıxandan sonra qalan özünü danış qardaşım. Orada şərt deyil, dispanserə gəlib, yəni mənə elə gəlir ki, dispanserdə vəziyyətdən çıxırsan, ağrıdan çıxırsan, bronqadan çıxırsan və bayaq vurguladığım o alim, 13 dənə alimin qatdığı maddələr qalıraq onun tərkibində və boşluqdan, bekarsılıqdan yenə qabaq şişim elə bir şey, işsizlik, bekarsılıq, boşluq, yəni tədrizən sürüşüyür adamı. Və bir də bəla odur ki, qabaq bir aya, iki aya, beş aya düşdüyü bronqaya, elə ki, tədrizən eləyirsən bir müddətdən sonra biraz hansı dərmanlar qəbilirsən, ağrıdan çıxırsan, təzdən bir də qatlanırsan, sən birinci səfər, birinci istifadədən sonra sən üçün asılırsan. Yenə də asılsan, yenə də bədbaxtlığa doğursan. Fikirlərin birinci dəfədən sonra artıq asılırsan. Bak, bunu yadınızda saxlayın, geri yetmələr və gənclər. Tərkizmək istəyirsən, o ki, malizə alırsan, ya evdə, ya dispanserdə, dərmanlarla malizədən sonra, bir ay, beş ay, üç ay, nə qədər burası eləmirsən. Elə ki, bir dəfə, o ki, şeytan adamı aldadır, deyir ki, mən deyirsən, bir dəfə eləb yox, ya bir tüs vuraram, ya bir kub vuraram, ya mal vuraram, ya tüsü çəkənin fərqi yoxdur, onlar istəyir bir şey. Ücək birinci səfərdir, bir dəfə elədin, tərkizdin, təzdən bir də başladın, bir dəfə o şeytan aldatdı sən, bir tüsdür və yaxud da ki, bir xət malın sənin yenə də eləb ki, birinci səfər düşdüyün durumundan rəzil vəziyyətə düşənə qədər davam edəcəksin. Əgər Allahın yazığı gələrsə, qarşıma Allah dostları çıxarsa, yenə də sənə kömək olacaqlar. Amma üçüncü səfər yenə də başladınsa, ikinci səfər düşdüyün rəzil durumundan daha pis rəzil duruma düşənə qədər davam edəcək. Ona görə də hər bir kəsə mən məsləhətim, and olsun Allaha, uzaqlaşın. Heç bir vaxt yaxın durmayın o zəhərli bir şeylərə, zəhər. O ancaq məhv edir. Yəni, narkomanların, yəni, çoxların ailəsi də var, doğmaları da var və parçlardan olan insanlar da var. Amma tədrizən çişlənir, məhvə doğru gedir. Çünki o bir dənə, o uşağa görə, o şu ailə nəsil. Mən o vaxtı elə bir eləyən adamları 100 metrədə görürdüm. Nüfrətlə baxırdım ki, halbuki mənə bir pisliyi yox idi, bir işi yox idi. Amma bu günləri o şeyləri gördüyüm üçün mən artıq bilirəm də, yəni ki, o insanlar, elələr var, ailəsi dağılıb, eləsi var. Mən özüm elə bir şey olanın sindəyim də, fərqi yoxdur. Yəni, bunların hamısını qaytarmaq üçün Allahdan kömək diliyib insanlara kömək istəyirəm lazım. Düzgün, bəli. Yəni, və cəmiyyətdən də xahiş odur ki, oradan qayıdan insanlara, yəni, yenə də qıraqdan baxmasınlar, yenə də yuxarıdan aşağı baxmasınlar ki, o insanlara elə bir şey ipucu olur, yenə də usurma düşür. Tədrizən çalışanın, əl əzarların, kömək olanın ki, o quyudan dartar, sıxardaq. Bəli, və mən də onu deyəcəkdim və bunun üçün yenə də bir daha qeyd edirəm. Qardaşı bir təhər xahiş minnətlə, dostların köməyinlə narkodispanserə yerləşdirdi, çıxdı və yenidən başladı, çünki bunun imkanı yoxdur reabilitasiya mərkəzlərinə getməyə.
Və bunun kimi qardaşlar, dostlar, xahiş edir ki, dövlətdən də, aidiyyatı qurumlardan da hər hansı bir reabilitasiya mərkəzini heç olmasa pilot layihə kimi açsın. Belə də pilot lazım deyil, niyə? Çünki artıq qurulub özəl sektorlar, özəl reabilitasiya mərkəzləri var və vaxtdakı 80% hamısı demək olar ki, 2-3 il ərzində gördüklərimiz nəticə verib və biz istəyirik ki, heç olmasa 10 dənə, 15 dənə də olsa hər bölgədə reabilitasiya mərkəzləri olsun ki, bunun kimi cəmiyyətə lazım olan adamları qaytara bilək. Və mən cəmiyyətdən xahiş edirəm, dövlət qurumlarından, imkanlı şəxslərdən xahiş edirəm, kimin imkanı çatırsa bu qardaşı reabilitasiya mərkəzinə yerləşdirək, bu qardaşı kömək eləyək, yəni bu qardaş danışa bilər, özü gördüyünüz kimi danışığından. Mən şəxsən bunu heç narkoman bilmirdim danışığımı. Yəni görürsünüz, bu təzə çıxıb şeydən, narkot dispanserdən bir ayda çıxmışdı, yenidən yenə başladı. Yəni, buyurun. Üzr istəyirəm, yəni mən də vurmaq istəyirəm ki, bu narkomaniyaya da fərq qoymayaq da, yəni imkanlı kasır təbəqəsi qoymayaq. Yəni, o fərq qoysa, kasır və aşağı təbəqənin adamları məhv olacaq, anda olsun. İmkanlı aşağıda deyib, gözümüz onda yox deyib, Allah köməkdir olsun. Hər dəfə elə bir ki, o dispanserin qonaqları olacaq. Hər dəfə o imkanlı maddiyyəti olan insanlar olacaqlar, o dispanserin qonaqları. Yəni, düşəkələr pis vəziyyətlərə çıxacaqlar və onlar üçün də bir minusdur. Nə səbəbə? İmkanlı adamlar üçün. Çünki imkanlar ancaq oraya imkanlı adamlar gecələr çıxdıqdan sonra, oradan dispanserdə çıxdıqdan sonra eləyəcəklər və ümid olacaq ki, pulu var yenə də ayda hansısa bir ödəmişə eləyib ki, oradan malizə alıb çıxacaqlar. Amma digərləri fərqdə görürlər, üstün olacaqlar. Amma qutarmaq istəyən kasıb təbəqənin insanları ora gedə bilmədiyi üçün rəqabət olmayacaq. Razıyam. Qutara biləcək yoxsul adamlar da ora getsə, imkanlı uşaqlar da elə ki, öz ailəsindən özlərini utanacaq ki, bəs filan kəs getdi oradan qutardı. Amma mən elə ki, bir-iki dəfə demək, o da evdə də etibarın düşmək üçün, sözünün yeri düşürmək üçün. Yəni, hər bir şeydə də, ümumiyyətlə, bazı iqtisadiyyatı, bəlkə işlə, hər bir şeydə rəqabət olsun, burada da rəqabət olmalıdır. Bir-birinə, yəni, vicdan üçün, bir-birinə qutarmaq üçün və hər bir istəyirsin ki, yəni, hər bir kəsə kömək etmək, and ol Allaha, Allah onu yüz qatlığa nəsib edir də. Sən biraz rəhmət olunsa, yaxın otur, biraz oradan səs ki, olur, çıxmasın. Gəl elə burada. Gördüyümüz kimi, yenə deyirəm, burada Əli qardaş da çox gözəl qeyd elədi, burada kasıb varlı, tərbiyəli ailə, tərbiyəsiz ailə söhbəti yoxdur. Artıq narkotik istifadəçiləri gördüyünüz kimi hər təbəqədən var. Sadəcə şey çox gözəl qeyd elədi ki, varlı gedib eləyə bilir və varlının pulu var, fikirləşir ki, sabah mən yenə başlayaram, mənə təzədən yenə eləyərəm. Amma kasıb bunu eləmir. Kasıb başa düşür ki, orada başa salırlar daha da olsa reabilitasiya mərkəzində ki, sabah sən buradan çıxıb yenidən başlasan, sənin ikinci şansın yoxdur. Demək, bir daha nəzərinizə çatdırıram ki, mən, bu mənim işim deyil. Sadəcə mənim layihələrim olub əvvəllər, mənim işim ayrı bir sahədir. Sadəcə narkoman dostlarım olub, narkoman oturub durduğum adamlar olub layihələrimdə və mənim məqsədim sadəcə bunlara təmənnasız kömək eləməkdir. Ona görə də bir daha xahiş edirəm, imkanınız varsa, aidiyyatlı şəxslər mənim müraciət eləsin. Facebookda, Instagramda, nömrəmdə demək olar çox yerdə var. Müraciət eləsin, mən sizi görüşdürüm qardaşla, əli qardaşla. Kömək etmək məqsədiniz varsa, fikriniz varsa, onu reabilitasiya mərkəzinə yerləşdirək. Hələlik, mənim fikrimcə bu qədər bəs eləyər. Çünki Ramin, əli qardaşın deməyə sözü çoxdur. Sadəcə bunu saxlayam gələn dəfə, görək nəticə nə olacaq. Sağ olun, minnətdarım.